Choose a correct definition. Doğru sözlerin doğru leksik mənasını seçməyə tələb olunur. 1. Where. Where gediş haqqı deməkdir. A bəndinə uyğundur. The price you pay to travel somewhere. Bir yerə getmək üçün ödədiyimiz məbləğdən söhbət gedir. 1. A bəndinə uyğun gəlir. 2. Branch. Budaq deməkdir. B bəndinə uyğun gəlir. A part of a tree. Ağacın bir hissəsi. 2. B. 3. Track. Cığır yol deməkdir. C bəndinə uyğun gəlir. A narrow path or road made by people. Xüsusilə insanlar tərəfindən edilmiş, hazırlanmış cığır və yoldan söhbət gedir. 3. C. 1A. 2B. 3C. Doğru cevap B variantıdır.